Evlax rayonunda Vətən müharibəsi dövründə ermənlərin atdığı kasetli bomba qalığının partlaması fəciəyə səbəb olub. Alpas xəbər verir ki, Trendin əldə etdiyi məlumata görə hadisə rayonun Aran qəsəbəsində baş verib. Qəsəbə sakini 1996-cı il təvəllüdlü İsmail Mikayilov qəsəbənin otlaq sahəsində qoyun otararkən ərazidəki şübhəli əşyaya toxunub. Nəticədə həmin əşya partlayıb və O aldığı xəsarətlərdən hadisə yerində dünyasını dəyişib. Hadisə yerinə dərhal polis və prokurorluq orqanlarının əməkdaşları gələrək hadisə yerinə və meydan baxışı keçirib. Məhkəmə tibb ekspertizası keçirilib. Faktla bağlı Yevlax rayon prokurorluğunda cinayət işi başlanıb.